بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي اللهم غشني فيه بالرحمة وارزقني فيه التوفيق والعصمة وطهر قلبي من غياهب التهمة يا رحيما بعباده المؤمنين آمين يا رب العالمين Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, bizi izləyən hər kəsə. Allahımıza sonsuz həmdlər, sənalar, şükürlər olsun ki, belə bir gündə mübarək Ramazan ayının 29-cu günündə ömrümüzdən bizə möhlət verərək, boynumuza minnət qoyaraq bir daha sizinlə qarşılaşmağa, ilahi kəlamları paylaşmağa və xüsusilə günün duasının izahını, şərhini bölüşməyi bizə lütf etdi. Bunun üçün biz Allahımıza nə qədər həmdlər, sənalar, şükürlər etsək, yenə də azdır. Çünki ömr sürətlə gedir, ömür qatarı dayanmadan gedir və hər kəsi lazımı yerdə, lazımı dayanacaqda düşürərək öz axarı ilə hərəkət edir. Və adət üzrə bildiyimiz kimi biz ilk öncə günün duasının tərcüməsini və sonra onun müxtəsər izahını sizinlə bölüşürük. 29-cu günün duasında buyurur: Allahümme ghashni fihi bir-rahme. Ey mənim Allahım, bu gün məni öz rəhmətinlə əhatə et. Varzuqni fihi tawfiqə vəl-ismə. Belə bir gündə işlərimin uyğun olmağını və hər bir azğınlıqdan qorunmağı mənə nəsib et. وَطَحِّرْ قَلْبِي مِنْ غَيَاهِبِ التُّحَمَى يَا رَحِيمًا بِعِبَادِهِ الْمُؤْمِنِينَ Və belə bir gündə mənim qəlbimi şübhəli işlərdən, qaranlıq yollardan və töhmət gətirən əməllərdən paç et. Ey mümin bəndələrinə rəhm edən Allah! Amin ya Rəbbəl aləmin! Keçən günün dualarında olduğu kimi, bu günün duasında da biz Allahımızdan 3 dua istədik. İlk öncə, İlahi, bu gün məni öz rəhmətinlə əhatə et. 2. Belə bir gündə işlərimin uyğun olmağını və hər bir azğınlıqdan qorunmağı mənə nəsib et. Və 3. Belə bir gündə mənim qəlbimi şübhəli işlərdən və qaranlıq yollardan töhmət gətirən əməllərdən paç et deyə Allahdan istəyirik. İlk öncə baxsaq, Allahın əsl həqiqətdə rəhməti hər bir şeyi əhatə etmiş. Ar-Rahman xəliqəl insan. Qur'an-ı Kərimdə məhz ilə Ər-Rahman surəsinin ilk ayəsində Allah Teala nə buyurur? Ər-Rahman O, mehriban və bağışlayandır. Xəliqəli insan, yəni insanı elə rəhmət üzündən yaradıb. Bizim o qəlbimizdə olan mərhəmət hissi, atanı, ananın qulluğunda dayanma, ailəyə qulluq xidmət, dostun dosta mərhəməti, tanımadığın yoxsul, imkansız insanları əl tutmağın o yüz rəhmətin bir nəticəsidir. İmam Cəfər Sadıq əleyhissalam buyurur, Allahın 100 rəhməti var, onun bir rəhmətini bu dünyaya bəxş etmiş, 99-unu ahirətə saxlamış. Yəni, bu gözəlliklər, bu
atmosferdə, bu fəzada olan insanların bir-birinə isti münasibəti, dəyər və bir-birinə olan saygı, hörməti məhz o bir rəhmətin sayəsindədir, nəticəsindədir. İndi 99 rəhmət olan yerdə siz bir düşünün, hansı gözəlliklər, necə gözəlliklər olar. Ona görə burada Allahümme qaşşini fihi bir rəhmə. Ey mənim Allahım, belə bir gündə məni öz rəhmətünlə əhatə et. Yəni, məni rəhmətünlə bürü və sənin rəhmətünlə mən bugünmü başa vurum deyə Allahdan istəyirik. İkinci cümlədə varzuqni fihi tovfiqə vəl ismə. Ey mənim Allahım, belə bir gündə işlərimin uyğun olmağını və hər bir azğınlıqdan qorunmağı mənə nəsib et. Burada varzuqni kəlməsində ruzi et dedikdə, burada mənəvi ruzidən söhbət gedir. Yəni, sözün həqiqi mənasında insanın o yaxşı işlərə müvəffəq olması, insanın gün ərzində Allah istədiyi işlərlə məşğul olub bütün o azğınlığa aparan işlərdən kənar durması onun mənəvi qidala qidalanması anlamına gəlir. Yəni, insan əgər gününü Quran oxumaqla məşğul olsa, zikr etməklə, məsələn, işlədiyin bir yerdə işləyə-işləyə sən zikr edirsən, Lə iləhə illallah söyləyirsən. Çox mühüm bir dualardan, zikirlərdəndir. İnsanın qəmini, qüssəsini aradan aparar, insana güc, qüvvə, dözüm, əzm, iradə möhkəmliyi bəxş edər. Hətta hədislərdə varımızdır ki, əgər bir nəfərin bir çətinliyi olarsa və yaxud da şeytan ona vəsvəsə edib imanının zəiflənməsinə şərait yaradarsa, mümbit şərait, hədislərdə varımızdır, 100 dəfə bu zikri gün ərzi desinlər. Lə havlə və lə quvvətə illə billəhil aliyyil azim. Böyük və əzəmətli olan, əzəmətli və uca olan Allahın güc və qüvvəsindən başqa bir güc qüvvə yoxdur. Yəni, yenilməz qüvvət qüdrət sahibi olan məhz Allahımızdır. Hətta Peyğəmbərimizin haqqında hədisdə varımızdır ki, Səlman əleyhirrəhmiyə xitab edərək, Salmana buyurur, Əksir min qavli lə havlə və lə quvvəti illə billəhil aliyyil azim. Bu zikri çox deyinən, Əksir min qavli lə havlə və lə quvvəti lə havlə və lə quvvəti illə billəhil aliyyil azim zikrini çox deyinən. Hətta Həzrət ardıcə buyurardı, Fə innəha kəndun min künudil cənnə. O, cənnət xəzinələrindən bir xəzinədir, yəni o bir iksirdir. Allah Taala onda elə bir güc, qüvvət verib ki, insan möhkəm, polad iradəli olmağa, əzimli, qüvvətli olmağa səbəb olar. Və Ya rəhimən bi ibadihil müminin sonunda ki, Allahdan istəyirik və biz çalışmalıyıq ki, Allah yaratdığı bütün bəndələrə sonsuz rəhməti ilə davranır, sonsuz mərhəməti ilə. Və burada and veririk ki, ey ona inanan bəndələrinə rəhm edən Allah, tahhir qalbi min qayahibi tuhəmə. Belə bir gündə mənim qəlbimi şübhəli işlərdən, qaranlıq yollardan və töhmət gətirən əməllərdən paç et deyə. Bəli, insanın qəlbində şübhələrin olması onun ilk öncə hüzurunu əlindən alar. Yəni, hələ başqalarının haqqında nə isə söyləyib günaha batmaqdan əlavə, insanda olan hüzuru əlindən alar. Yəni, nə namazın mənəvi dadını bilərsən, nə duadan o ləziz, o
şirinliyi dada bilərsən. Çünki o şübhələr günü-gündən böyüyür. Günü-gündən onun dairəsi genişlənir. Və şübhə şübhə gətirər. Yəni, heç ona aid olmayan hər bir şeyi onunla əlaqələndirib, sən daha da bataqlığa batarsan. Və burada Allahdan istəyirik, və tahhir qəlbi. Ey mənim Allahım, mənim qəlbimi şübhələrdən təmizlə. Çünki əl-qəlb haramullah, qəlb Allahın hərəmidir. Çalış ki, o hərəmdə Allah və Allah istədiklərini məskunlaşdır. Allah və Allahın istədiklərinə yer ayır həmin qəlbdə. Və insanın qəlbində o şübhələr insanın sonda hətta imanını belə əlindən alar. Hətta onu dünyadan köçən halda, dinsiz, imansız halda köçməsinə səbəb olar. Ona görə duada Allahdan istəyirik, وَتَحِرْ قَلْبِي مِنْ غَيَاهِبِ تُحَمَى Ey mənim Allahım, mənim qəlbimi şübhəli işlərdən, qaranlıq yollardan və töhmət gətirən əməllərdən paç et. Bəzən insan görərsən, elə bir iş görər, həmin o iş, həmin əməl insana, insanlar tərəfindən töhmətin vurulmasına və əldə etdiyi hörmətin əlindən getməsinə səbəb olar. Və unutmayaq ki, insanlar yaxşıları adətən görməzlikdən və ya bəzən də yaxşını kiçildərək söyləməkdən və ya söyləməməkdən irəli gəlir. Amma pis bir işi onlar böyüdərək və insanlara çatdırmağa, onu söyləməyə, təqdim etməyə çalışırlar. Və buradan insan elə bir iş görməməli ki, onun töhmət olunmasına, insanlar tərəfindən töhmət vurulmasına səbəb olsun. Çünki Allah bizi yaradıb və bir varlıq olaraq da onun dediklərini həyata keçirməyi bizdən istəyib. Və bu istək də ixtiyari haldadır, öz seçimimizlədir. Yəni, özümüz seçim edərək, özümüz istəyərək onu edirik. Və qəlbin paçlığı, təmizliyi insanın əməlinə təsir edər. Niyə görə İslamda buyurur ki, niyyətül mu'min xayrun min aməlihi? Peyğəmbərimiz buyurur, Allaha inanan insanın niyyəti onun əməlindən daha faydalıdır. Əməldə müəyyən riya ola bilər, reklam ola bilər, amma insanın niyyətində əsla o ola bilməz. Çünki niyyət Allahla mənim aramda olan bir şeydir. Onu bir Allah, bir özüm bilirəm. Amma əməlim öz-özlüyündə yaxşı ola bilər, amma mən əməlimi heç edə bilərəm. Məsələn, Qur'an-ı Kerimdən bir nümunə ayə gətirək. Allah Teala buyurur: "Vəla tubtilu sadaqatikum bilmənni vəl əza." Verdiyiniz sədaqələri qarşı tərəfə minnət vurmaqla, onlara əziyyət etməklə heç etməyin. Əməl öz-özlüyündə yaxşı bir əməldir, sədaqə vermək. Amma ona baş sərgisi vermiş olsan, dilüyə gətirib onu aşağılamaq üçün demiş olsan, bu sənin ifadən, bu qəlbin pak olmaması sənin bu əməli necə bala sirkə düşdükdə onu yararsız hala salır, xarab edir, insanın da bəzən əməlini həmin o göstəricisi baxımından və fikirlərinin qarşıq olması baxımından da əməlini də zay edə bilər. Və günün duasında وَتَحِرْ قَلْبِ مِنْ غَيَاهِبِ تُحَمَى Ey mənim Allahım, belə bir gündə mənim qəlbimi şübhəli işlərdən və töhmət gətirən əməllərdən paç etdiyə istəyirik. Ya rəhimən bi ibadihil müminin. Ey ona inanan bəndələrinə mərhəmətli olan
rəhimli davranan Allah. Və Allahdan istəyək, Allah bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayda günahlarımızın bağışlanmasında və tövbələrimizin qəbul olmasında bizə yardımcı olsun və bu ayın bağışlanan qullarından olaq. Amin ya Rəbbəl, alamin.